Hər vaxtınız xeyir olsun. Bugündən başlayaraq Dövlət İmtahan Mərkəzinin ədəbiyyat test toplusunda olan nəzəriyyə suallarını sistemli şəkildə inşallah izah etməyə başlayırıq. Öncə bəli təsir ifadə vasitələri bölməsindən başlayacağıq. Ona görə bu bölmədən başlayıram ki, əksərən digər bölmələr bir qədər rahatlıqla həll oluna bilər, amma təsir ifadə vasitələrində müəyyən problemlərlə rastlaşma olur. Həmin o problemlərdən qaldırmaq üçün, daha rahat variantlardan istifadə etmək üçün ə iməyən izahlar verməyə çalışacağıq. Başlayaq izahımıza. Demək, 1-ci sualda nümunədə işlənmiş bə təsir ifadə vasitələrini müəyyən edin. Baxaq. Ağılsız başına iş açsın özün. Axı sıx meşədə bir yaxşı düşün, boy atıb görməzdin quraqlıq külək, qoca ağaclar qoruyardılar səni balatək. Balatək bura diqqət edin. Baxın, təp qoşması işlənibdir. Elərik ki, kimi, tək qədər kimi bənzətmə qoşmaları işlənəndə və məcazi məna ifadə edəndə təşbih olur. Tərf qoşmasına görə mən təşbih deyə bilərəm. Aha. E, qoca ağac, qoca ağac, ağac, hansı ağac, qoca ağac. E, məcazi mənağlı söz təyin etmə funksiyasında dırsə, o zaman epitet kimi işlənir. Demək, burada epitetimiz də var. Mhm. İndi qoca ağaclar qoruyardılar səni balacaq İgə deyirsizmi? Xəbər ara gəlib, ortuya gəlibdi. Yəni əslində belə olmalıydı da, qoca ağaclar səni balataq qoruyardılar. Xəbər sona getməlidir. Xəbər yerini dəyişirsə, inversiyamız var. Aha. Demək, e, epdi, təşkbə inversiyanı tapdıq. Burda bir çaşdırıcı məqam hansıdır? Həmin məqamı izah edim, daha sonra isə cavabı qeyd eləyək. 3 e, dənə fikir seçmişik amma orada 3 dənə cavab yoxdur ə e, nəyə görə elə yoxdur onu da izah edəcəm. Baxın, bu son misraki var. E, qoca ağaclar qoruyardılar səni bala tək. Burada qoruyardılar sözünə görə bəzən yoldaşlar elə düşünürlər ki, metafor da var burada. Axı ağaç necə qoruya bilər insanı? Əslində doğru yanaşır. Amma nəzərdən qaçıran məqam odur ki, e, qoca ağaclar səni bala tək qoruyar. Əgər kimi tək e, qədər bənzətmə qoşmaları işlənibsə Artıq orada metafor yox, teşbeh işlənib deməkdir. Yəni bənzətmə qoşması işləndiyi halda onu metafor kimi götürmürük, nə götürürük? Teşbeh kimi götürürük. Qısa belə də ifadə eləyə bilərik ki, ən yerdə həm metafor, həm teşbeh görürsüzsə teşbeh götürmək lazımdır bu tip nümunələrdə. Çünki birbaşa bənzətmə qoşması işlənən yerdir. İndi isə e, cavablara baxaq. E, cavablara baxanda 1 3 4 cavabı yoxdur. Əslində bu sualın cavabı natamamdır. Cavab 1 3 4 şəklində tə təqdim edilməli idi. Baxırıq variantlara, bunun çəhisinə yalnız 3 4 var. Ona görə doğru cavabımız A variantı olur. E, i̇kinci sual. Verilən nümunə ilə bağlı səfikri müəyyən edin. Zümzümənlə şirin-şirin dillən yağış, küçələrdə uşaq kimi verilən yağış. Aha. Bax, e, burada da bayaq qeyd etdiyim bir məqam var. Bax bu küçələrdə uşaq kimi verilən bu misra ki var, bu misrada metafor yoxdur. Niyə? Çünki bənzətmə qoşması işlənibdir. Təşbihin 4 ünsürü var. Oyun sürülərdən biri də bənzətmə qoşmasıdır. Bənzətmə qoşması işləndiyi halda biz bunu təşbih kimi götürməliyik. Demək ki, təşbih işlənmişdir, fikri doğrudur. A-nı çıxdım. B variantı. Hər iki misrada metafor işlənmişdi. Bu yanlışdır. Niyə? Çünki ikinci misrada qeyd etdi ki, metafor yoxdur. Zümzümənlə şirin-şirin dillən yağış. Ha, burada artıq metaforu var. Yağışın dillənməyi, danışmağı bu metafordur. Çünki orada Artıq insana aidolun əlamət yağışın üzərinə köçürülmüşdür və heç bir bənzətmə qoşmasından və sairdən istifadə edilməyib. Həmçinin e, insan, yəni bənzədilən yoxdur, atılıbdır. Demək, doğru cavabımız oldu B variantı. C-yə baxaq. İnversiyadan istifadə olunmamışdı. E, bu doğrudur. Zümzümən nə şirin şirin dillən yağış ha. Burada bir məqamda nəzərinizə çatdırım ki, bu məqam da əksərən çaşılan məqamdır. E, yağış kitabdır. Sonda gəlir Əvvəlində xəbəri gəlib görəndə deyir ki, "Məlim, bax özündən sonra yağış gəlib də, mən burada dilin sözünü ne inversiya kimi götürməyim." İnversiya xəbərin cümlə üzvlərinə nəzərən yerini dəyişməyidir, xitabə nəzərən yerini dəyişməyi deyil. Xitab cümlələrinin istənilən yerində gələ bilər, inversiya təsir etmir. Ona görə inversiyadan istifadə olunmamışdır, fikri doğrudur. Bizə səhv fikir lazımdı, ona görə ceyni götürmədik. İnsanla təbiət hadisəsi vəhdətdə verilmişdi, aydın məsələdir. E, Müşfiqin təbiət mövzuna yazdığı əsərdən də bəlli Müşfiqin yağış yağarkən şeirindən verilən bir nümunədir. Daha sonra 3-cü sual. Bədii dildə çox geniş yayılmış məcaz növlərindən biridir. Bir əşyanın və ya xod hadisənin müəyyən əlamətinin başqa əşya üzərinə köçürülməsinə. Köçürülmə nə idi? Aha, metafor idi. Ona görə doğru cavabımız E variantı olur. 4-cü. Nimlədə hansı bədii ifadə vasitəsi işlənmişdir? Bax, bu məqamlara yolaşsa çox ciddi yanaşın. Şərti diqqətlə oxuyun. Əsasən məndə şəqabəl imtahanında bu məqama çox yer verilir. Keçənləri düşmüşdü belə bir məqam. Eləcə də abituriyentlər üçün də. Şərtdə bədii ifadə və ya bədii təsir vasitəsinin soruşulduğuna diqqət eləmədən gedir variantda e, təsir vasitəsi də ifadə vasitəsi də var, hamısını götürür. Cavab yanlış gəlir. Deyir axı mən düz yazmışdım. Düz yaza bilərsən. Amma şərt bədii ifadə vasitəsi deyirsə, bədii təsir vasitəsini götürmərik. Bədii təsir vasitəsi deyirsə, ifadə vasitəsini götürmərik. Onlara diqqət edin. İndi bizə ifadə vasitəsi deyir deyə, ifadə vasəsini axtarırıq. Könül alan dünyada dilbər dilbər. Dilbər sözləri təkrarlandı. Ki oxuruz hüsnünü əzbər əzbər. Əzbər sözləri də təkrarlandı. Çox uzatmağa ehtiyac yoxdur. Burada təkrir var. Yaxşı hansı təkrir var? Əvvəldə gələn yoxsa sonda gələn? Sonda gəldiyinə görə Dilber dilber azver azver sonda sözləri sonda təkrarlanır. Burada deməli nə işlənibdi? Epifora işlənibdi. Cavab D variantı. 5-ci sual. Allegorik əsərlərdə tülkü surəti hansı adamları təmsil edir? Tülkü adətən e, simvol olaraq ac gözlüyü, hiyləgərliyi e, təmsil edir. Allegorik əsərlərdə tülkü surəti hansı adamları təmsil edir deyəndə biz burada götürməliyik hiyləgərliyi ə üz istəyirəm ac gözlüyü təmsil edəmir ac gözlüyü canavar obrazı vasitəsilə təmsil olunur. Türkü hiləgərliyi ifadə edir. Canavarda ac gözlüyü ifadə edir. Demək, 6-cı sual. Nümunədə hansı bədii ifadə vasitəsi işlənmişdir? Demək, başına döndüyüm aidədə kəram. Gözlərim tor görür, ürəyim vərəm. Aha. Dəryalar mürəkkəb meşələri dələm, mollalar yazdıqca dərdim var mənim. Bax burada ifadə vasitəsi istəyir bizdən. Bax bu hissəyə diqqət edin. Dəryalar mürəkkəb meşələr qələm. Yəni dəryaları mürəkkəbə meşələri qələmə bənzədir. Mollalar yazdıqca dərdim var məni. Burada da artıq dərdinin sayının çoxluğunu bildirir ki, yəni yaz-yaz mənim dərdim qurtarmaz. Yəni bir növ bunu demək istəyir ki, nə qədər yazsan da mənim dərdim qurtarmaz. Burada da artıq dərdinin çoxluğunu ifadə etməklə onu şişirdir. Cavab C variantı. 7-ci sualda. Aynəbən divlərin eyvanı sərin Yuyunur qoynunda al şəfəqlərin. Aha, nimədə hansı bədii təsir vasitəsi istifadə edilmişdi? Yenə yəni, bizdən təsir vasitəsi istiyi diqqətli olmaq lazımdır. Aynəbənd evlərin eyvanı sərin. Ay, evlərdə ivan sərin ola bilər, isti ola bilər. Burada bir məcazlıq yoxdur. Yuyunur qoynunda al şəfəqlərin. Şəfəqlərin yuyunması. Baxın, burada metafor var. Yuyunmaq insana aid olan əlamətdir. Bu da kösürlükdür. Nəyin üzərinə? Şəffətlərin, günəşin işığının üzərinə kösürlükdür. Ona görə cavab E variantıdır. Düşünə bilərsiniz axı. Mənim burada al sözü də var. Miy al, al şəffək epiteti olmasın. Ona görə ki al qırmızı deməkdir. Şəffəklər də bir növ qızılıya bənzəyir, deyə qırmızı rəngi daşıyır özündə. Məcazlıq yoxdur. Daha sonra 8-ci sualda. Deyir ki, bu parçada hansı bədii təsir vasitəsindən bəhs olunur? Aha. E, Sona baxaq. Əlavə olunan söz məcazi mənalı olur və təyin edici sədəyə daşıyır. Təyin edici sədəyə daşıyır. Əlavə olunan söz bunlar nəyi göstəricilərdi? Epitetin göstəriciləridir. Ona görə cavab C variantı. 9. Bunlardan biri əks anlayışların vəziyyətlərin qarşılaşdırılmasıdır. Demək, əks vəziyyətlərin qarşılaşdırılması nə idi? Təzad. Hadisələrin bir-birinə qarşılaşdırılması. 10-cu da. Nümunədə hansı bədii ifadə vasitəsi işlənmişdir? E, bu səs mənim sarvanımın, sarvanımın səsidir. Bax. Aha. Onu əpsi səndən aldı. Ana torpaq, ana torpaq. Bax görürsünüzmü? Ana torpaq sonda təkrarlanıb. Demək nə var? Yenə epifora var burada. 11-ci sualda. Nimədən hansı bədii ifadə vasitəsidir? Yenə ifadə vasitəsi istəyir bizdən. Qayaları sökün, sökün. Təkrarlandı. Eyni söz sonda təkrarlanıbdır və demək burada nə var? Təkrir var. Təkririnlə rədifin e, fərqli cəhətlərini elə buradakən deyim, təkriri gördüm, yadıma düşdü. Bunların fərqli cəhətlə ondan ibarətdir ki, təkririn əvvəlində qafiyə gəlmir. Amma e, rədifin əvvəlində qafiyə gəlir. Məsələn 12-ci suala diqqət eləyin. Bax, "Neylərdən ilahi hissəsini işarəliyirəm, insanlar və qanları" sözləri qafiyədir. Həm qafiyədən sonra gələn sözlər rədif hesab olunur. Görürsünüzmü? Burada "sökün-sökün" sözünün əvvəlində gəlib "qayaları" Qayaları sözü ilə ikinci misranı müqayisə eləyin. Görün orada üst üstdə düşən e, yəni qafiyə yarada biləcək söz varmı? Yoxdur. Yoxdursa demək ki, o təkrirdir. 12-yə baxaq. Daş qəlbli insanlar nə elərdi ilahi? Daş qəlb. Qəlb hansı qəlbli? Daş qəlbli. Bilirik ki, e, ürək daşdan olmaz. Burdakı daş sözü məcazi mənada işlənibdir. Və məcazi təyin etmə məqamında çıxış etdiyinə görə orada nə işlənəcək? Epitet işlənmiş olacaq. 13 Əlimdə bir əsə gözümdə çəkmək loğuman tək gəzirəm vətən mülkünü. Şairdə nə istədi bizdən? Bədii təsir vasitəsini istədi. Təsir vasitəsi istədi və loğuman tək gəzirəm. E, Burdakı tək qoşması işlənibdir və təşbih, bənzətmədən istifadə olunubdur. 14. E, Nimədən hansı bədii ifadə vasitəsi işlənmişdir? Yenə ifadə vasitəsi istəyir bizdən, diqqətli olmalıyıq. Dəyişdi, dəyişdi, görürsünüzmü? Dünya əvvəldə gələn sözlər təkrarlanır. Demək ki, təkririmiz var. Yəni bu təkir də hansı növdədir? Anaforon növdədir. Rahat, təkir olmayan variantları qoyun qırağa. Anafor olmayan variant da çıxdım, cavab qaldı E variantı. Heç çox da fikirləşməyə ehtiyac yoxdur. Və dəyişdirici sözü xəbərdir, əvvəldə gəldiyinə görə həqiqətən də inversiya və anafora cavabı doğru olur. Cavab E variantı. Nümunədə hansı bədii təsir vasitəsi işlənmişdir? Alma yanağına, bald odağına baxan kimi ağlım çaşdı güləndəm. Aha, bizə məbli təsir vasitəsini soruşur. Burada ilkin diqqət edəcəyimiz məqam nədir? Bax, burada kimi qoşması var. Kimi qoşması sizi aldatmasın. Bəzən bu tip suallarda çaşdırmaq üçün bu sualda vermeyiblər. Variantların birinə teşbih də verə bilərlər. Yəni çaşdırmaq üçün onu verə bilərlər. E, bu sualda maraqlı ki, niyə verməyiblər? Vesellər daha yaxşı olardı. Çünki əksərən kimi görən kimi e, qaçırıq nəyə teşbih var da orada. Teşbih o zaman işlənir ki, kimi qoşması ilə bənzətmə məzmunu olsun baxan kimi. Burada bənzətmə yoxdur axı. E, nə zaman ağlım çaşdı, alma yanağına bal dodanı baxan kimi. Zaman məzmununu ifadə edir. Bir iki feli sifətdən sonra kimi qoşulması gələndə zaman məzmunu ifadə edə bilər. Ona görə də burada təşbih yoxdur. Bunu qoydum qırağa. İndi keçək suala. E, alma yanaq, bal dodaq. Nə? Yanaq, hansı yanaq? Alma yanağı. Burdakı alma sözü yanaq sözünü təyin etdi və məcazi mənada işləndi. Demək ki, nə var orada? Epitet işlənib. Ee keçək digər səhifə. 16-cı sualdır. Mən nigaram, ağ çəkərəm. Burada nə var? İfadə vasitəsini istəyir bizdən. Daşın çaylara tökərəm. Yerində büzbard kərəm, dağlar, eyvazı nə elədiz? Bədii ifadə vasitəsindən nə işlənib deyir bizə? Bax, bədii ifadə vasitəsi deyir, nağda anın beynini, deyini qoyun qırağına. Niyə? Çünki onlar bədii təsvir vasitəsidir. Biz şərtdən ifadə vasitəsini axtarırıq. İndi baxaq variantlarımıza. E burada Koroğlu eposundan verilən bir nümunədir. Nigar xanım deyir ki, mən elə bir ağ çəkərəm ki, mənim ahımla e, demək daş e, çaylara tökülər. Daşların hamısı çaylara tökülər. Dağlara müraciətlə deyir ki, elə bir ağ çəkərəm ki, səndə daş qalmaz, hamısı dağlar uçar gedər. Burada da artıq şişirtmək istifadə olunubdur. Yəni ahın dağları dağıdacağını ifadə edir ki, bu da bir növü loru dillə isək qopa basırlar biraz. O da doğru cavabımız C variantı olur. 17-ci sualda. Aha, 17-ci suala baxaq. Demək ki, nümunədə işlənmiş bədii təsir vasitəsini müəyyən edək. Saçın kimi qıvrılan dalğalara dalaydım. Bəli, təsir vasitəsi istəyir bizdən saçın kimi qıvrılan dalğalar. Baxın, bax bu istəyə əsasən müqayisə eləyək. Kimi qoşması işlənib, məcazi li özünü göstərir və bənzətmə məzmunu ifadə etdiyinə görə təşbihimiz var. Cavab oldu B variantı. Daha sonra 18-ci sualda nümunədə hansı məcaz növü işlənib? Durnuna tək süzmə barı. Va durnuya bənzədibdi, tək bənzətmə qoşması işlənibdi. Demək ki, təşbihimiz var. Cavab oldu E variantı. 19. Yerdən ayağını quş kimi üzüb. Yenə bu hissəyə diqqət eləyin. E, yay kimi dartılıb, ox kimi süzüb, yay kimi dartılıb, ox kimi süzüb. Burada da artıq bənzətmədən təşbihdən istifadə olunubdur. Daha sonra 20-ci suala baxaq. Nümunədəki meşələr meşələr sözləri hansı bədii ifadə vasitəsidir? Bədii ifadə vasitəsi dediyinə görə biz rahatlıqla bunu götürərik? Ki, anafora götürərik. Çünki ə, əvvəldə gələn sözlərin təkrarı anafora hesab olunur. 21. Mən aşiqəm Maralyana. Sən də gəl Maralyana. Necəsən bir ağca kim dağlarda Maralyana. Bunun qafiyəsi necə qafiyədir? Cinas qafiyədir. Cinas qafiyə ilə bağlı belə bir məqam deyim ki, bax burda cinas qafiyə işlənsə də biz bunu təzmin hesab etməyəcəyik. Niyə? Cinas qafiyə və 11 heca ikisi bir yerdə olmalıdı ki, biz onu təzmin hesab eləyək. Qaydaq sual. Baytada işlənmiş bədii ifadə vasitəsin eylə bayaqki Nigar xanım ilə bağlı sualdır. Burada da nə olacaq? Mübaliğə olacaq ki, bir ah çəkməklə dağlarda moral yana. Yəni orada bir şişirdir. Həddindən artıq şişirtmə verilir. Ona görə cavab C variantı. 22-ci sualda işlənmiş bədii ifadə vasitəsini müəyyən edək. Namərdi özümə mən dost etlədim. Yolunda canıma çox qəsd etlədim. Söyütdən bağ saldım peyvəst etlədim. Almasın heyvasını narın görmədim. Burada yoldaşlar təzad var. Yəni bizsiz necə təzad? Bir var, sözlərin bir-birinə qarşılaşdırılması, məsələn, şirin-toş və ya da ki, dadlı-datsız. E, Bunlar antonim olmasa da, bədə ədəbiyyatda bu tip testlərdə Təzad yerdən məqam kimi götürülə bilər. Məsələn, e, bu gün yoxdursa kimsədə vəfa, vəsiyyət edirəm olma bir vəfa. Burada təzad götürə bilərik. Yəni təzad illada antonim olmalı deyil. Səfələməmsə kil bundan qabaq ha. Kil bundan qabaq e, miqə düşmüşdəm sual və orada təzad qəbul olunmuşdu. İndi baxın bu nimədir. Söyüdən bağ saldım, peyvəstə elədim, amma almasını, heyvasını nar görmədim. Burada da hadisələr qarşılaşdırılır. Hadisələr qarşılaşdırılanda da biz təzat götürə bilərik. Ona görə də cavabımız oldu B variantı. Daha sonra 23-cü sualda küləklər, küləklər, bəstəkar küləklər. Küləklər əvvəldə təkrarlandı. Demək nəyimiz var? Təkrərimiz var. Aha. Küləklər, hansı küləklər? Bəstəkar küləklər. Burda görürsünüzmü? Bəstəkar sözü təyin edici sözdür, məcazi mənada işlənibdi. Demək epitetimiz də var. Təkrilən epitetimiz var hələ ki. Dünyanı dolaşan bəxtiyar küləklər. Dünyanı dolaşmaq və küləyin üzərinə köçürülüb bu beləmət. Gəzmək, dolaşmaq insana aid olan xüsusiyyətdir, köçürülüb nəyin üzərinə, küləyin üzərinə. Demək, təkririmiz oldu. Burada epitetimiz oldu, burada metaforumuz oldu burada. A variantı doğru cavabımız olur. 24-də. Bənddəki bədii təsir və fayda vasitələrini müəyyənləşdirək. Aha. Fərhad gördü, sevdi şirin Camalın Şirin dost əlindən şirin cam alın. Şirincə dövlətim, şirincə malım, acı zəhrim ara döndü, nə döndü. Baxın, rahatından gedək. Fərhad gördü, sevdi. Xəbər əvvələ gəlib, düzdürmü? Demək, ki, inversiyamız burada var. İnvestiya. Rahat invest yoxuşmasa da bu normal yazaq da. Eyni inversiya, burda. A, şirin dost. E, Dostuna şirinə acı olmaz. Bu biraz bədi şəkildə təyin etmədir, məcazilik var orada. Orada da epitetdir. Sonra şirin acı, burada da təzad işlənibdir. Sonra e, şirin sözlərinə diqqət eləyin. Şirin dost, şirin can, eyni sözlərin təkrarı var. Demək ki, təkrarımız var eləcə qəb B variantı olur. Epitet, təzad, təkrar, inversiya. 25-də yaşıl köynəyini geyinir meşə. Aha. Şərti də bizə nə istir? Bəli, təsir vasitələrini Məxənin köynəyini geyinməsi. Burada metafor var. Niyə? Çünki geyinmək, paltar geyinmək insana aid olan bir əlamətdir. Yaxama quş kimi qonur bənövşə. Bənövşənin də gəlib üstünə, insanın üstünə qonulması quşa bənzədilibdir. Burada da təşbihimiz var. Təşbihlə, metaforumuz var, 2-nə 3-ümüz var. Görə başqa bir şey də varma? Yox, başqa bir məqam yoxdur. Cavab oldu. Nə? D variantı. 26. Yemində də işlənmiş bədii təsvir vasitələrini müəyyənləşdirərək <coughs> İpək saçlarını güllər öpərkən. Bax, saçlar, hansı saçlar? İpək saçlar. Burdakı ipək sözü saç sözünü təyin edir və məcazi mənada işlənir. Demək ki, epitetimiz var. Güllər öpərkən öpmək insana aid olan bir xüsiyyətdir, güllərin üzərinə köçürülübdi. Demək, epitetlə metaforumuz var. Cavab C variantı. 27. <coughs> Nümunədə işlənmiş bədii təsir vasitələrini müəyyənləşdirək. Salon susub durardı alovlu misraları o mənzəsə tökəndə Rəsulzadənin Qızıl Qilon məaddə paymasından müşfiklə bağlı verilən bir misralardı. Demək, baxın, misralar, hansı misralar? Alovlu misralar. Burada nəyimiz var? Epitetimiz var. Bir də salon susub durardı. Ə metonimiyədə belə bir anlaş var ki, metonimiyədə söz demək olar ki, məcazlaşmır. Metafordan əsas fərqlərindən biri budur. Metaforda söz məcazlaşa bilər, amma salon susub durardı bizdakı şəkildən istifadə edib bura yazsaq, salondakılar susub durardı. Bu tip nümunələrdə dakinə qoşa bilirsizsə, e, metonimiyə götürə bilərsiniz. Çünki salondakıların adı dəyişilib olub salon şəklində. Əslində biz salon deməklə nəyi nəzərdə tuturuq? Salondakıları nəzərdə tuturuq. Yəni burada hansı təsvir ifadə vasitəsi soruşacaq olsa, daha doğrusu təsvir vasitəsi, metonimiya var deyirik. E, i̇kincidə də epitetimiz var. Cavab oldu C variantı. 28. Nümunədə işlənmiş bədii təsirlə ifadə vasitələrini müəyyən edək. Oxutar. Tar oxumaz. Oxumaq insana aid olan bir əlamətdir. Demək burada nə var? Metaforu var. Sonra e, səni kim unudar? Ey geniş kütlələrin acısı şərbəti. Burda nə var? Təzad var. Aha. Sonra alovlu sənədi. Sənəd hansı sənəd? Alovlu sənəd. Burda da nəyimiz var? Epitetimiz işlənibdi. Çünki alovlu söz orada məcazi təyindir. Cavab olduğuna 1 4 6. Ano, D variantında. Növbəti səhifəyə keçək. 29-da. E, nümunədə bir təşbih, bir mübalığə işləmişdi. Onlar hansı misralardadır? Baxaq. Götər ellər düşərsəndən aralı. Firqətindən gül nərgizin saralı. Bax bu istədiqət eləyin, ayrılıqdan güllər nərgizə saralıbdır. Burada bir az şişirtmə var. Demək şişirtmə ardadıdır, ikincidədir. Ələskər məcnun tək yardan yaralı. Ələskər özünü məcnunla müqayisə eliyibdi. Burada da təşbəhimiz var. Demə təşbəh üçüncü misradadır. Elə mübalığəkilə təşbəhdə doğru cavab A variantı. 30 Bulal səhralara səs salır hərdən, uzaqdan qışqıran bir qatar səsi. Səhralar, hansı səhralar? Lal səhralar. Demək, burada epitetimiz var. Epiteti burada qeyd etdim. Daha sonra, eee, bulal səhralara səs salır hərdən, uzaqdan qışqıran bir qatar səsi. Qatarın qışqırmağı, qatarın səs salmağı, burada da metaforumuz var. Metafor burada. Səs salır, burada da xəbər əvvələ gəlibdir, inversiyamız var. Epitet metafor inversiya C variantı doğru cavabımız olur. 31. Hansı nümunədə həm inversiya, həm də metonimiya var? Aha. Danışmayır, susur şəhər. Baxın, şəhər susur bayaq dedik. Yəni dək-dəkənə qoşun bura. Şəhərdəkilər susur deməyidi. Və həqiqətən də susmaq burada e, öz mənasını saxlayıb, qoruyub saxlaya bilir. Danışmayır, susur şəhər. Xəbərlər əvvəldə gəlib, mübtəda sonra da gəlib. İnversiya dakidəkini qoşdum. Aydın oldu ki, əslində şəhərdəkilər danışmır, susubdur. Bu da add dəyişmə dolayısı ilə metonimiyadır. Cavab A variantı. E, salon heyrət içindədir. Burada metonimiya var. E, o birisi yoxdur. Toxunur dağlara günəşin əli. Burada metafor var, metonimiya yoxdur. Ağarmış bənizi duman süd kimi. Burada heç biri yoxdur. Daha doğrusu ağarmış e, inversiya götürə bilərik. Ağlarım gözyaşım çaylara dönər. Ağlaram, e, burada inversiya hesab olunmayacaq. Çünki ağlaramdan sonra vergül gəlibdi. O vergül onu artıq inversiya olmaqdan çıxardır. Əgər ağlaram e, çaylara dönər, göz yaşım bel olsa da inversiya götürə bilərdik. Göz yaşım çaylara dönər, burada da mibailəğə var. Yenidə cavabımız ola bilməz. 32. Hansı nümunədə həm inversiya, həm də metafor var? A variantı bayaq dedik ki, nə idi? E, inversiya ilə meta nimiyad. B variantında sadəcə metonimiya var. C variantı doğru cavabdır. Toxunur. Xəbər əvvələ gəlib inversiya. Günəşin əli toxunur. Burada da metafor var. Çünki günəşin əli dağlara toxunur, günəşin əli yoxdur. Burada sadəcə məzazilik var. E, 33-cü sual. Niminədəki bədii təsir vasitələrini müəyyən edək. Xəfif-xəfif əsən külək öpdü sənin gülüzündən. Bədii təsir vasitələri istəyir bizdən. E, küləyin insanın üzündən öpməyi va metafordur. Gül üz hansı üz? Bu da epitetdir. Metaforla neftə epitet cavab B variantı. 34-cü sual. Nümunədə işlənmiş bədii təsvir vasitələrini müəyyənləşdirək. Axır dəniz kimi yaşıl zəmlər. Baxın, təsir vasitələri bizdən. Ona görə xəbərin əvvələ gəlmən, yəni inversiyanı nəzərə almıram. Dəniz kimi yaşıl zəmlər. Burada nə var? Təşbihimiz var. Gül-gülü çağırır ə e, gül gülü çağırır çağırmaq insanın əlamətidir gülün üzərinə köçürülübdür demək təşbihinə metaforumuz var doğru cavab c variantı 35-ci sual ətrindən məst olur 100 bağça 100 bağ açır pialə tək ağzını zəmbək aha ətrindən məst olur 100 bağça 100 bağ bağın ətridən məst olması burada metafor var açır pialə tək ağzını zəmbək zəmbək ağzını pialə tək açır. Pialə tək. Burada tək bənzətmə qoşması işlənibdi. Demək, təşbihimiz var. Cavab olacaq nə? Metaforla təşbih, E variantı. 36-cı sual. Bədii təsirli ifadə vasitələri. Aydındır ki, bax əvvəldə təkrarlanan "ey" sözləri nəyi ifadə edəcək? Təkriri ifadə edəcək. Aha, təkririmiz var. Təkririnə zətn bir dənə cavab var, E variantı. Ey qartal zirvədə möhkəm üçyənə, bu heç Çəmən süflərini geniş assiyanda. Bax bu hissəyə diqqət eləyin. Çəmənin süfrə açması bu metafordur. Çünki süfrə açmaq insani ad olan bir əlamətdir. E, demək, nəyin üzərinə köçürülübdü? Çəmənin üzərinə köçürülüb. Cavab E variant. Yəni E variantı. 37. Vücudu incəliyibən qıl olubdur, gözyaşı axuban nil olubdur. 1-ci misrada litota var. Vücudu incəlib qıl olub. Yəni o qədər arıqlayıb ki, o bir ifadə var, deyər üfürsən yıxılar o vəziyyətə çatıbdı. Yəni çox arıqlayıbdı, e, tükə bənzədib də bunu. Bir növ e, çəlimsiz vəziyyətin ifadə edibdi. Bədənin arıqlayaraq e, tük vəziyyətinə düşdüyünü ifadə edir. O qədər bir növ əhəmiyyətsizləşdirib, kiçildikdi. Ona görə burda litotamız var. Göz yaşı axıb anil olubdu. Ağlamaqdan da göz yaşı, yəni o qədər ağlayıb ki, göz yaşından artıq bir nil çayamələ gəlibdi. Ki bu da şişitmə məqamıdır ki, insan ağlamaqla nil səhnəmələ gətirə bilməz hər halda. Sadəcə bədəliyin adına verilən bir böyütmədir. Deməcə cavabımız nə oldu? 2 ilə 4. Yəni D variantı. Daha sonra nümunələri ki, bəytəsir ifadə vasitəsini müəyyənləşdirək. Aha, gülüm, bir də görüşünə yuvansam, bax bu gülüm ifadəsi var. Bu tip nümunələri yada saxlayın ki, əsasən də müraciət nümunələrində istənir. Gülüm, bülbülüm və ya heyrat ey büt bu tip nümunələrdəki bu ifadələr metafor hesab olunur. Çünki burada e, gülüm deyəndə əslində sevdiyin nəzərdə tutur, gizli şəkildə ona bənzətmə var. Metafor gizli şəkildə bənzətmədir. Demək bu da metafor hesab olunur. Bu oldu bizim metaforumuz. Harda bir də görüşünə yubansam, adımı tut, harda dağlar dumansa, gözünü sıx hansı daşda suyansa, o daş altında Məmməd Araz yaşayır. Aha. İndi burada nəyə diqqət etməliyik? Bax bu hissəki var. Deyir ki, addımı tut harda dağlar dumansa, gözünü sıx hansı daşda su yansa. Daşda suyun yanmağın, burada müəllif şişirtmə veribdi. Ki gözünü sıx hansı daşda su yanarsa, həmin daşın altında da Məmməd Araz yaşayacaq. Burada müəllif şişirtmə verdiyinə görə metaforla məbəllğar doğru cavabımızdır. 39. Niminədə hansı bədii təsir və ifadə vasitələri işlənibdi? Erkən əl üzünü yuyub Xəzərdə Sənin pəncərənə tələsir günəş. Tələsir günəş inversiya. Günəş tələsməz. Tələsməz e, tələsmə insanın xüsiyyətidir. Köçülüb nəyin üzərinə? Günəşin üzərinə. Burada da metaforamız var. Cavab oldu nə? A variantı. İndi daha sonra ümidədanslı bəyətəsir ifadə vasitələri işlənmişdi. Araz göz yaşı tək təkşbək. Süzüldü, axdı. Günəş kövrələrək körəlmə insanın əlamətidir. Köçülüb nəyin üzərinə? Ə, günəşin üzərinə metafor çöllərə çıxdı düşündü xayala daldı sevsiz. Əslində belə olmalı idi. Düşündü, sevsiz xayala daldı. Xəbər əvvələ gəlibdi. Burada da inversiyamız var. Təşbəh metafor inversiya. Doğru cavab A variantı. 41-ci sual. Nümunədə işlənmiş bədii təsir vasitələrini müəyyən edək. Aha. Yazın laləsi deyil, al yanaqların yaqut kənarıdır gül dodaqların. Yazın laləsidir. Buna bir dənə kimi qoşun. Yazın laləsi kimidir? Bu mükəmməl təşbehlənibdir. E, kimi qoşmasın qoşarıq, biz rahatlıqla onu bərpə edə bilərik. Demək ki, burada var kimi qoşmasına görə təşbihe məənətdim. Yazın laləsi kimidir? Yəni yanaqların yazın laləsinə bənzəyir. Yanaqların yazın laləsi kimidir? Bu şəkildə. Demə təşbihe götürdüm. Yaqut kənarıdır gül dodaqların. Dodaqlar, hansı dodaqlar? Gül dodaqlar. Bu da gül sözü dodaq sözün təyin edibdir məzacı mənada işlənibdi. Məzacı tənliyecədə nə olurdu? Aha, epitet olurdu. Cavab oldu 2-nə 3A variantı. 42-ci suala keçək. Nümunədə hansı bədii təsir və ifadə vasitələri istifadə olunmuşdur? Baxaq. Qasdı xəbər göstərəvələ gəlib, inversiyanı götürdüm. Qasdı qasdı əvvəldə təkrarlanıb, təkrəri götürdüm. Qasdı tülkü kimi Bak, kimi qoşması işlənibdi, bənzədibdi. Demək, təşbihim var. Qastı qabağdan, Qastı İbrahimxan açıldı yollar. Yəni 2 5 6 doğru cavabımız olacaq. 43-cü sualda. Nümunədə hansı bədii təsir ifadə vasitəsi işlənmişdi? Aparın, aparın onu zindana. Təkrarlanan sözlər nə idi? Təkrir, anafora. E, Göz dağı çəkdirin Azərbaycana. Yəni dakını qoş Azərbaycandakılara. A dostu dakılara qoş. E, yəni burada nə işlənəcəy ona görə. Dakə bayaq dedik nə idi? Metonimiya idi. Anafora və e, metonimiya işlənmiş olur. Cavab y variantı. Şəhriyarın səhnədi əsərlə gətirilmiş nümunənin ikinci misrasında hansı bədii təsir vasitələri işlənmişdi? Bu sualda ən çox edilən səhv bizsiz nədir yoldaşlar? Ən çox edilən səhv birinci misra ilə ikinci misraya bərabər şəkildə baxaraq cavab tapmaq. Deyir başda Heydər baba tək Qarla qravla qarışıbsan. Deyir müəllim, burada tək var, təşbihaya götürürəm də mən. Niyə təşbihaya götürməyim? Ona görə götürmürsən ki, şərt sənə deyir ki, nümunəni ikinci misrasındır. Sən təşbih olan variantları çıx, işin qasanlaşdır. Sən ipək telli buludlarla, ipək telli buludlar. Bax, burada epitet var. Çünki məcazi mənalı təyindir. Üfüqlərdə sarışıbsan. Aha. Üfüqlərdə sarışmaq bu nədir? Metafordur. Nəyə görə metafordur? Çünki üfüqlərdə sarışmaq nədir? Günəşin şüalarının işidir. Bu da başda Heydər Baba təkqarla qrovla qarışıbsan, sən ipəkdəylə buludlarla üfüqlərdə sarışıbsan. Səhəndə əsərində müəllifin səhəndə müraciətlə yazdığı hissəndir. Səhədə deyir ki, sən gedib e, üfüqdə sarışıbsan. Amma əslində bilirik ki, insan üfüqlərdə sarışmaq bu e, günəşin şüalarının üfüqdə sarışmağıdır. Sadəcə müəllif burada ad dəyişmədən öz istirəm metafordan, yəni köçürmədən istifadə edibdi. Günəş adı əlaməti köçürübdi bir növ insanın üzərinə. Ona görə cavab B variantı olur. 45. Şıxların dəlikür romanının adında birinci söz deyirsə epitetdir. Çünki kür hansı kür? Dəlikür. Əsərin adı bütövlükdə bədii təsir vasitəsi kimi nədir deyirsə, bu zaman simvoldur. Çünki dəlikür ikisi bir yerdə coşğunluğu, çalığını ifadə edir. 47. Dastanlarda daha çox işlənən bədii ifadə vasitəsi. A ədəbiy fəda və dastanlarda ən çox işlənən bu mübalağa ilə litotad. Adətən daha mübalağadan, yəni belə deyək də, e, bizimkilər deyək. Bizimkilər mübalağa ilə şir edilirlər, düşmən tərəfdə litotadan balacalaşdırılırlar. 48-də verilmiş nümunədə işlənmişdi. Hardasa söyüdülər, sallanır suya. Bax, hardasa sözləri görürsüzmü? Bir ehtər əvvəldə təkrarlanıbdı. Demək nə var? Anafora var bu yerində. Daha sonra Eh hardasa hələ çən, hələ yağışdır. Hardasa meşələr getmiş yuxuya. Meşənin yuxuya getməyi nədir? Metafordur. Demək 3-nü 5-i tapdım. Elə 3-nü 5-də cavabımız da var. Cavab B variantı. Yani. Sonra eh hansı bədəl təsir ifadə vasitəsi işlənmişdi 49-da? Deyirik ki, göyərçin ləpələr, hansı ləpələr? Göyərçin ləpələr. Burada epitetimiz var. Aha. E, hər səhər axşam öpüb qucaqlarmış qız qalasını. Demək ləpələr öpüb qucaqlamaq. Burda da metaforumuz var. Ləpələrin öpüb qucaqlamağın. Həmçinin öpüb qucaqlarmış qız qalasını yox, qız qalasını öpüb qucaqlarmış. Yəni orada da inversiya var, yer dəyişməmiz var. İndi baxaq görə cavablarda nə verilibdi. Ha, hə, hələ bu tərəfi də var. Məcnun dalğalar kükrəyib hər yana haraylarmış. Biz nəyi tapdıq burada? Epitet, metafor, demək epitetimiz var, metaforumuz var. Daha sonra bir də inversiyamız var da. Aha, doğru cavab elə E variantı olacaq. Heç ikinci tərəfə baxma ehtiyac yoxdur. 50-ci sual. Baxaq. Aha. Deyir ki, məcaz növlərini, yəni bədii təsiri vasitələrini müəyyənləşdirək. Dil açır nələr deyir? Güllər masanın üstə. Aha. Güllərin dil açmağı nədir? Metafordur. Xəzər büllür güldandır. Xəzər büllür güldən kimidir. Kimi qoşmasın qoş. Bakı əlvan gülləstə kimidir. Kimi qoşmasın qoşanda artıq təşbihin işləndiyi də ortaya çıxdı. Metaforumuz var, təşbihimiz var. Yenə baxaq. Görə başqa nəsə də varmı? Xəzər büllür güldən. Aha, güldən hansı güldən, büllür güldən. Burada təyin işlənibdi, amma təyin işlənib deyə biz onu epitet götürə bilmərik. Çünki pillur e, şəffaf deməkdir də güllər həqiqətən də şəffaf ola bilər, material ilə ola bilər. Burada məcazı yoxdur. Metafordan təşbihə doğru cavabımız olar. E, belə yolaşdır. Burada saxlayıram izahları. İnşallah 50-50 sualları izah edib tam şəkildə hamısını yerləşdirəcəm. Hansı sualda qaranlıq qalan məqam olarsa, mütləq deyin. İnşallah həmin sual üzərində yenidən durağ